Azərbaycanda qida təhlükəsizliyi ilə bağlı istehlakçı hüquqları necə qorunur? Yəni, qida məhsulları gigiyenik normalara cavab verirmi? İlk öncə belə bir vacib aktual bir mövzuya toxunduğunuz üçün, yer ayırdığınız üçün verilişinizdə təşəkkür edirəm. Ümumiyyətlə, belə deyək, qida təhlükəsizliyi nəinki Azərbaycan bütün dünyada ən aktual qlobal məsələlərdən biridir. Ona görə ki, hər il dünyada 600 milyondan çox insan qida qaynaqlı xəstəliklərə yoluxur. Bunun bəlkə də yarısı, bəlkə də ki, daha çoxu bu qida qaynaqlı xəstəliklərdən dünyasını dəyişir. Bu baxımdan da istər aidiyyəti qurumlar olsun, ölkəmizdə qida təhlükəsizliyi sahəsində nəzarəti, ciddi nəzarəti həyata keçirməlidir. Eyni zamanda da biz də vətəndaşlar olaraq, məsuliyyətli bir mənalı olaraq aidiyyəti qurum üzərinə atmayaraq, özümüz də məlumatlı olaraq, madəm ki, istehlakçı hüququndan söhbət gedir, biz də öz hüquqlarımızı bilməliyik, ən azından elementar bir məsələni qeyd edim ki, məsəl üçün biz gündəlik müəyyən seçimlərdə geyim alarkən və ya nə bilim telefon alarkən onu necə ki biz saatlarla vaxt ayırırıq markasına, təsirinə, effektivliyinə, eyni zamanda biz qida seçimi də edərkən mütləq şəkildə bu məhsul istehsala çıxıb, satışa çıxıbdır deyərək bu 100%-lik təhlükəsiz bir məhsuldur alıb qidalana bilərək yox, biz onu mütləq şəkildə etiket məlumatlarını incələməliyik. Təbii ki, bunu əksəriyyətlə biz istehlakçı olaraq buna riayət, özümüz riayət eləmirik. Bəzən elə olur ki, məhsulun istehsal tarixinə və son istehlak tarixinə diqqət yetirərək məhsul alırıq, amma bunun tərkibindəki etiket məlumatlarına çox diqqət yetirmirik ki, burada hansı qatqı maddələri var, bu qatqı maddələri mənim sağlamlıq problemim varsa hansı əks təsirlər göstərə bilər və ya məhsul alarkən onu hansı temperaturda, hansı şəraitdə saxlamalıyıq. Çox təəssüflər olsun ki, biz bəzən bu kimi şeylərə diqqət yetirmədiyimiz üçün və bu kimi halları da nəzarət olmadığı üçün, zəif olduğu üçün daha doğru da ona görə də qida təhlükəsizliyinə bağlı bəzi məsələlər, problemlər ortaya çıxır. Digər bir sualım isə xaricdən idxal olunan məhsullar gigiyenik normalara cavab verirmi? Mütəmadi olaraq biz xaricdən idxal olunan məhsulların Azərbaycana idxal olunan zaman hansı məhsullar yoxlanılır, laboratoriya analizləri nə şəkildə aparılır, eləcə də sanitar gigiyena qaydalarına əməl olunurmu və saxlanma şəraitində temperatur rejiminə əməl olunurmu, bu kimi halları müşahidə edirik. Deyərdim ki, heç bir problem yoxdur. Sadəcə olaraq, İdxal olunan məhsullarda qida təhlükəsizliyi, sanitar gigiyenik normalar ilkin şərtlər olaraq yoxlanılır. Amma qidanın keyfiyyəti, artıq sağlamlığı, sağlamlığa təsirləri haqqında məlumatlar deyərdim ki, hər qidaya görə dəyişir. Çünki heç də idxal olunan məhsulların hamısı insan orqanizminə fayda verə bilən məhsullar deyil. Qida məhsullarının istehsalına ehtibadən, yəni bütün mərhələlərdə istehlakçı hüquqlarının qorunması üzrə dövlət nəzarəti sizcə kifayət edir? Yox, təbii ki, yəni hər şey 4-də 4 ideal deyil. Bu, Azərbaycanda belə olmalı, bütün dünyada da bu şəkildədir. Yəni, ən inkişaf etmiş ölkələrdə belə baxırsınız ki, qida təhlükəsindən bağlı, istehlakçı hüquqlarının qorunmasından bağlı problemlər ortaya çıxır. Bu baxımdan da yenə həm nəzarətin zəif olması və ya nəzarət var, sadəcə olaraq deyək ki, həmin qaydaları pozan müəssisələrə tətbiq olunan cəzalar sərt olmadığı üçün və ya deyək ki, iri şirkətlərdir, orada hansı bir qanun pozuntusu, istehlakçı hüquqları pozuntusu ilə bağlı hal baş verirsə, simvolik bir cəza tətbiq və ya bir məbləğ cərimə tətbiq olunursa, o böyük şirkətlər üçün o qədər də böyük məbləğ olmadığı üçün yenidən həmin şirkətlər olduğu kimi yenə həmin qayda qanun pozuntusuna gətirib çıxarda bilir. Onun üçün də məsələ ondan ibarətdir ki, mütəmadi olaraq istehlakçılar maarifləndirilməlidir. İstehlakçı maarifli olsa, o qida alarkən orada hər hansı bir pozuntu ilə rastlaşsa, təbii ki, həm aidiyyəti qurumdan tələb eləyəcək, eyni zamanda da artıq istehsalçı da, işbazlar da, o bəzi işbazlar var, biz onlara zirzəmi istehsalçıları deyirik ki, bəzən baxırsınız ki, çox aşağı keyfiyyətdə və ya bəzən saxta qida məhsulları ortaya çıxarıb satırlar. Bunun üçün də biz özümüz açıq olmalıdır və özümüz nəzarət eləməyik mütləq şəkildə. Yenə də hər baxımdan da baxdıqda görürsünüz ki, aidiyyəti üzrə olmaqla yanaşı bizim özümüzün də burada ən böyük öhdəlik bizim də üzərimizə düşür. Qida sektorunda belə bir ifadə var, tarladan süfrə edək. Yəni bu prinsip əsasında yəni çıxış edəsək, məhsulların yəni risk səviyyəsinə uyğun olaraq dövlət nəzarəti həyata keçirilməsi təmin edilirmi? Ümumiyyətlə, bu tarladan süfrəyə dək prinsipi qida təhlükəsizliyinin əsas qaydasıdır və deyərdim ki, bu tarladan başlayır, süfrəyə dək gəlir. Bu artıq əkinçidən, fermerdən başlayaraq istehsal müəssisəsi, eləcə də marketlərə daşınma və bu marketlərdən alındıqdan sonra evdə onun saxlama şəraiti bütün qida zəncirini əhatə edir. Və müəyyən məqamlarda mənşəyi bəlli olan
özünə güvənən istehsalçı şirkətlər istər xammal aldıqda, istər də bunu satış yerlərinə daşınmasında və orada satışının təmin olunmasında qaydaları gözləyirlər. Amma bir çox hallarda olur ki, bir məqam keyfiyyətli məhsulu istehlakçı alır, evə apardıqda, bunu tutaq ki, polietilen paketləri biz müvəqqəti daşımaq üçün nəzərdə tutmuşuq, amma günlərlə polietilen paketlərdə qida məhsulunu saxlayırlar. Və yaxud da bir çox məhsulların saxlama şəraiti 5-20 dərəcə arasındadır. Nəzərə alsaq ki, yay mövsümündə 30 dərəcədən yuxarıdır temperatur və insanlar bu qidaları otaq şəraitində, otaq temperaturunda saxlayırlar və bu qidanın tərkibi artıq dəyişir. Və dəyişdikdə təbii ki, burada artıq istehlakçı o zənciri pozmuş olur ki, buna diqqət etməlidir. Son dönəmlərdə xüsusilə Gəncə və Göyçaydə baş verən zəhərlənmələr hamıya məlumdur. Bir çox vətəndaş demək olar ki, xəstəxanalıq oldu. Bu baxımdan müəssisələr vətəndaşların qida təhlükəsizliyini necə təmin etməlidir? Ümumiyyətlə, bu gün bir çox müəssisələr var ki, elə adı çəkilən yerlərdəki zəhərlənmələrdə baş verən yas məclisində müəssisənin sadəcə özünü və istifadə olunacaq əşyaları kirayə verirlər və gələn məhsulları artıq məclis siyasi gətirir ki, bu deyərdim tamamilə yanlışdır. Çünki əgər bir müəssisədə çox insan gələcəksə və bu insanlara təqdim olunan yeməklərin bişirilməsi, saxlanılması, təqdim olunması, servis edən insanların sağlamlıq nəzarətindən keçib keçmədiyi bəlli deyilsə, bu artıq, deyərdim ki, çox təhlükəlidir və mütləq şəkildə bunun qarşısı birmənalı şəkildə alınmalıdır. Alınmayacaqsa, bu kimi xoşa gəlməz hallar davam edəcək.